Dostlar demeli bir saat bundan önce, bir daha gözden size emret olmasa, bir saat önce bayağı dediğim statüsünden sonra Nikol Paşinyan bu malumatı yaydı. Demeli, ben bunu bir tercümesi size deyim. O yazır ki, hürmetli azam vətənlər, heç bir sənəd, no document signed, heç bir sənəd imzalanmayıbdır və heç bir sənədində imzalanmayacaqdır. Not going hazırlaşmaya, imzalamağa. Bu məlumat xarici, deməli, bizi dost olmayan dövlətlərin ölkənin dünya daxilində bizim müqavimətimizi, dövlətimizin müqavimətini qırmaq üçün yaydıqla dezinformasiyadır. Deməli, saat basaxı dərsində vətənlər Paşinyan öz vətənlərindən işləyir həm vətənləri ilə, öz vətəndaşları ilə, hesabat verir onlara. Bizdə vəziyyət necədir? Bir dəqiqə telefonda vətəndaş gözləyir. Alo. Axşamınız xeyir, Qurban bəy. Axşamınız xeyir olsun, qardaş. Deməli, Qurban bəy, qısa mən bir mövqe bildirmək istəyirəm. Deməli, burada belə də vəziyyətdir. Azərbaycanla Ermənistanın arasında əgər sülh bağlanacaqsa, bir sülhə gələsiyisə, orada Rus qoşunlarının qalmasına onda ehtiyac var, yox. Düzdür, tabii, Rus qoşunu oradan çıxıb getməlidir, elə deyilmi? Bu bir. İkincisi, deməli, Rusiya buna imkan verər, verməz. Oradakı arayışın dəstəsi kimin nəzarətindədir? Rusiyanın. Azərbaycan hökuməti kimin nəzarətindədir? Rusiyanın. Bu iş bu qədərdir, bunun ağzı, besi, çeysi yoxdur. Sağ olun, teşekkür ederim. Teşekkürler, teşekkürler. Kısa, aydın ve mənalı. Dostlar, görürsünüz ki, Paşinyan saat basağı hesabat verir xalqına. Ona göre Erməni cəmiyyəti nə baş verdiğini, kimi seçdiyini bilir. Bizdə ama, Rəməliyevin bir sözü vardı, deyir ki, bir dənə kişi var, onu deyib de o Hacı Bala, onun ağına batıb ki, bir dənə kişi olur. Ona göre de bu qərar gəlib ki, hər şey özü bilir, nə vaxt, necə, ancaq özü bilir, vəssalam. Özü bildiği de budur. Tərtər, Tovuz, Gəncə, Nardaran. Özü bildiği budur İlham Əliyevin. İlham Əliyev Azərbaycanı faktik olarak idare eləmir. Buranın başlı başına ihtiyacını tanımır. Kim nəsə onu eləyir? Bugünlər Azərbaycan ordusunun rəhbərliyində olan adamlar Tərtər cinayətini təşkil edənlərdir. İndi mən bu generallarla niyə öz balamı müharibə göndərməliyim? Niyə? Mən çox istədim ki, bu barədə hamı düşünsün və sabah saat 21:00-da efirdə olduğumuz vaxtdan mən efir, ancaq canlı efir elan edəcəyəm. Mən istəyirəm, xalq bu barədə öz fikrini desin. Bugünlük bu qədər əsas vətənlər, Allah bir daha şəhidlərimizə rəhmət eləsin. Allah yaralarımıza hadi şəfalar versin. Millət olaraq çox xahiş edirəm, ayaq olmaq lazımdır. İstər İrandan gələn, istər Ermənistandan gələn, istər Rusiyadan gələn, ölkə daxilində stabilliyi poza biləcək naməlum qüvvələrin, diqqətən fikir verin, sizə tanış olmayan qüvvələrin ölkə daxilində hər hansı bir stabilliyi pozuza hərəkətlərində dəstək vermək olmaz qətiyyən. İndən deyirəm biləsiniz. Dəfələrlə demişəm, bu hakimiyyət dəyişməlidir. Lakin xalq tərəfindən, sən onu özün dəyişməlisən. Bu günləri baxın, İstər tərtəri törədənlər də özlərini xilas eləmək üçün ölkənin qarışmasını istəyirlər. Ermənistan ilk dövrdə bundan maraqlı ki, ölkə qarışsın, ölkədə yəni hərzmərzliyi başlı-başlanlıq o bildiyini eləsin. İran maraqlıdır öz maraqları üçün. Yəni Azərbaycanı daxildən stabilliyin pozisiyasında salmaq üçün müxtəlif qüvvələr hazırdır. Biz nə qədər də ağır olsa, şəxsi maraqlarımız tapdalansa da, bizə həbs edirlər, evişimizi dağıdırlar. Hər cür alçaqlı və namusluq eləyib hakimiyyət bu rejim. Amma nəzərə alaraq ki, vətən təhlükədədir, hər şey ola bilər. Daha çox şey itirməmək üçün bu günləri kiçik xırda itkilərimizə dözməliyik. Şəxsən mən bunun tərəfindəyəm. Sizin fikriniz nədir? Sabah saat 21:00-da inşallah bu barədə danışarıq ki, dəniz xeyrə qalsın, Allah manda qalın. Görüşmə ümidi.